Ötən gecə İsmaili rayonunun Qəzli kəndində keçirilən toy mərasimində kütləvi ve zəhərlənmə olub. Səs televiziyasının bölgə müxbiri xəbər verir ki, hadisə kənd sakini Hüseynov Müşfi Savail oğlunun həyətində təşkil olunan kiçik toy mərasimində baş verib. Belə ki, toya gələnlərdən 33 nəfərinin halı pisləşib. Toy sahibi dərhal İsmaili rayon mərkəzi xəstəxanasına müraciət edib. Halı pisləşənlər təcili xəstəxanaya gətiriblər. Onlardan 5-i uşaq, qalanı isə orta yaşlı şəxslər olub. Zəhərlənənlərdən 4 nəfərinin vəziyyəti pis olduğu üçün reanimasiya şöbəsinə, qalanları isə terapiya və uşaq şöbəsinə yerləşdiriblər. İlkin tibbi yardım göstərildikdən sonra 29 nəfər ambulator müalicəyə buraxılıb. Hazırda xəstəxanada 4 nəfər müalicə olunur. Onların da yaxın zamanlarda evə buraxılması gözlənilir. Rəqs edirdim, birdən sumağım gəldi, boğazım qurudu. Getdim su içənə, su içdim, sonra axşamda bir əncim oldu. Hə, ürək bulanmadı, bir də qarın ağrısıdır. Bir de ne bileyim, belə də qusma. Hə, hamısı eləncə oldular. 25-ə yaxın xəstə müraciət edib, kütləvi qida zəhərlənməsi ilə. Həm uşaqlar, həm böyüklər arasında baş vermişdi. İlkin tibbi yardımdan sonra xəstələrin əksəriyyəti evə buraxılmışdı. Hal-hazırda reanimasiya şöbəsində 3 xəstə müalicə prosedurasını davam elətdirir və 3 uşaq pediatriya şöbəsində müalicəsini davam elətdirir. Zəhərlənmənin meyvə şirəsindən baş verdiyi ehtimal olunur. Faktla bağlı araşdırma aparılır. Murad Adıloğlu, Rəşid Rəşidov, Səs TV, İsmaillı.